Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Ermənistanın baş prokurorluğu ölkənin baş naziri Nikol Paşinyanın cinayət məsuliyyətinə cəlb olunması tələbi ilə Milli Təhlükəsizlik Xidmətinə təqdimat göndərib. Konkret AS Sputnik Ermənistan'a istinadən xəbər verir ki, bu barədə məlumatı Ermənistanın baş prokuroru Anna Vardapetyan açıqlayıb. Onun sözlərinə görə, təqdimat sənədlərin yoxlanılması üçün Milli Təhlükəsizlik Xidmətinə göndərilib. Sözü gedən sənədlər arasında bir neçə əmlak arayışı da var, o bildirib ki, yoxlanışlardan sonra cinayət işinin başladılması məsələsi müzakirə ediləcək. Qeyd olunur ki, bundan əvvəl vəkil Ara Zohrabyan və ehtiyatda olan Polkovnik Ayk Napetyan Ermənistan Baş Prokurorluğuna müraciət edərək Nikol Paşinyanın cinayət məsuliyyətə cəlb olunmasını tələb ediblər. Bildirilir ki, bu delimitasiya prosesinin başlaması ilə əlaqədardır.